Ümumvətəndaş pasportunun verilməsi və ya dəyişdirilməsi xidməti ilə bağlı istənilən asan xidmət mərkəzinə müraciət edilə bilər. 18 yaşa çatmayan vətəndaşları üçün şəxsiyyət vəsiqəsi, müraciət edən valideynin və ya valideynlərin şəxsiyyətini təsdiq edən sənədlər, hər iki valideynin razılıq ərizəsi və müddəti bitmiş ümumvətəndaş pasportu təqdim edilir. 15 yaşından 18 yaşındakı olan şəxslər valideynlərinin notariat qaydasında təsdiq edilmiş razılıq ərizələrini təqdim edərək tək müraciət edə bilər. Sənəd təqdim olunan zaman şəkil yerində çəkilir. İtirilmə və korlanma halı yoxdursa, 3 yaşdan 18 yaşadakı olan uşaqlarda 10 iş günü müddətinə verildikdə və ya dəyişdirildikdə 35 manat, 5 iş günü müddətinə verildikdə və ya dəyişdirildikdə 75 manat, 1 iş günü müddətində verildikdə və ya dəyişdirildikdə 155 manat dövlət rüsumu ödənilir. Valideynlərin razılıq ərizəsi onlayn qayda təsdiq edilibsə, onun surəti təqdim edilir. Yaxud başqa ölkədən əldə edilibsə, ərizə müvafiq qayda rəsmiləşdirilmiş olmalı, notariat qaydasında təsdiq və Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim edilməlidir.